sözün hərqi mənasında buradan insan keçsitə zibilin içinə düşür yani. Gəncənin bir çox küçələrində tullantı qablarının dəxilsiz yerlərə qoyulmasının şahidi olur. Bu zibil qutularına insanların sıx hərəkət etdiyi səkilərin üzərində, yaşayış evlərinin dam yaxınlığında və hətta şikvorun altında da rast gəlmək olar. Nəticədə bu qutular vətəndaşların hərəkətinə mane olur. Səkilərdə olan bu zibil qutularının ətrafına tökülən zibilə girməmək üçün isə bəzən insanlar avtomobillərin şütüdüyü yola çıxmağa məcbur olurlar. Bu da onların həyatları üçün təhlükəlidir. Zibil qutusu səkinin üstündə olduğuna görə vətəndaşlar da gəlib zibili kutuya atmaq əvəzinə yolu da həm də buluyurlar. Ona görə də məcburuq biz yoldan istifadə edək. Bu da özüm üçün bir təhlükədir. Yalnız nəinki mənim üçün, həm övladlarımız üçün. Gəncə Şəhər Təmizlik İdarəsinin rəisi Elmar Əzizov məsələ ilə bağlı müsahibə verməkdən boyun qaçırdı. Ekspertlər isə Elmar Əzizovdan fərqli olaraq məsələni ciddi problem hesab edib, onun yaratdığı problemləri sadalayır. Ekolog İrşad Abbasov isə bildirdi ki, onsuz da dar olan səkilərdə yerləşdirilən tullantı qablarının yaratdığı əngəllər bununla bitmir. Bu həm də şəhərin ekoloji təmizliyi baxımından da düzgün deyil. Zibil konteynerlərinin hər birinin hətta tək-tək qoyularsa, onların ətrafı xüsusi qaydada işlənməlidir. Yəni orada xırda bir sahə yaranmalıdır. Ora deyək ki, xüsusilə bilirsiniz ki, şəhərimiz isti və uzun keçən yay mövsümündə olan bir regionda və en dairəsindədir. Və o zibil konteynerinin ətrafı xüsusi məhlulla işlənilməlidir ki, deyək ki, orada xəstəliklərin, xüsusilə infeksiyon xəstəliklərin yayılması üçün şərait yaranmasın. Hacı Zeynalabdin Tağıyev küçəsi, yəni kilsənin yanı rayonunda zibil qutuları küçə boyu paylanmayıb bir yerə yığılıb və çox maraqlıdır ki, və həmən yer daimi olaraq qeyri-formal zibilxanaya çevrilir. Yəqin ki, təmizlik idarəsində biraz bu işə biganə yanaşmağı və bilgilərin lazımı səviyyədə olmamasından irəli gəlir. Gəncə Şəhər Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə rəisi Fazil Nabiyev isə zibilliklərin insanlarda yarada biləcəyi xəstəlikləri sadalayır. Müxtəlif mikroorqanizmlərinin yaşayıb inkişaf üçün mühüm mümbit şərait yaradır. Onlar insanların məişətinə, evlərinə daxil olurlar və xəstəliklərin yayılması üçün bilavəsitə şərait yaradırlar. Ən çox belə xəstəliklər, xüsusilə bununla əlaqədar olan xəstəliklər paratif, qarın yatalağı paratif qrupu xəstəlikləridir, dizenteriyadır. Bunlardan əlavə botulizm, tetanus və s. xəstəliklərin də amillərinin torpaqda yaşaması və inkişafı üçün şərait vardır. Fazil Nəbiyev sakinlərin hər gün yanından ötdüyü zibilliklərin yarada biləcəyi xəstəliklərin qarşısını almaq üçün eyni zamanda onların müntəzəm daşınması, qutuların və ətraflarının da vaxtaşırı dezinfeksiyasını vacib hesab edir.